Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram sizlə. Mən siyasi blogger Orxan Ağayevdir. Bu məlumat təcilidir. Xahiş edirəm ki, ürəyi zəif olan insanlar bu videonu izləməsinlər. Çünki ortada, videonun ortalarında şəkil qoyacam. Əskərimizin cəsədinin şəklini qoyacam və ürəyi zəif olan insanlar xahiş edirəm ki, baxmasın bu videoya. Bəli, bilirsiniz ki, 5 iyulda məlumat vermişdik ki, 15 əskərin başı kəsilib. Bu 15 əskərdən dəqiq məlumat 11-nin başı kəsilib və Geranboyda olub bu hadisə. Geranboyda 2 postumuzu da ermənilərə təhvil vermişik. Müdafiə naziri Zakir Həsənov yoxa çıxıb və baş qərargah rəisi Nəcməddin Sadıqov da heç bir informasiyanı nə təsdiq, nə təqzib edirlər. Bunu sizin xatırınıza çatdırdım. Gəlin keçək 3 gün bundan əvvəl hadisəyə. Deməli, Zaqatala rayonu Muğanlı kəndində ən sayılı hərbi hissədə əskərimiz deyiblər ki, batıb. Həmən əskərin də adı Yarəliyev Fərid Namik oğludur. Bəli, bu əskər valideynlərinə gəlib cənazəni təhvil verəndə deyiblər ki, əskəriniz çayda batıb. Ancaq valideynlər həmən bu əskərin, indi də görürsünüz, həmən bu əskərin cənazəsini açanda görürlər ki, güllə var başında. Başından güllə ilə əskərimizi vurublar. Bəli, yadınızda saxlayın. Sizə biz demişdik ki, Mehriban Əliyeva məhz suni müharibə yaradacaq. Məhz əskərlərimiz qırılır və hər bir əskərimiz bülləri təhlükə altındadır. Valideynlərə üzümü tutub deyirəm, evladlarınızı göz bəbəyiniz kimi qoruyun. Bu rejim xaindir. Bunların öz evladları hərbi xidmətdə, cəbhə bölgəsində olmayıb deyənə və məhz kasıbın balalarını qıracaqlar. Yenə də deyirəm sizə, Mehriban Əliyeva hakimiyyətə gəlmək üçün bünləri əskərlərimizi qırdırırlar. Təşəkkür edirəm. Paylaşın. Hər bir insan izləsin.